Salam hörmətli tamaşaçılar. Dünyaya baxışda sizinlə mən Anay Fərəcova. Bugün proqramımızda izləyəcəksiniz. Bakı Dövlət Universitetinin qarşısında yüzlərlə tələbə etiraz aksiyası keçirib. Ukraynada barışıq səylərinə baxmayaraq qarşıdurmalar davam edir. İranın nüvə proqramına dair danışıqların ikinci raundu keçiriləcək. Bakı Dövlət Universitetinin qarşısında yüzlərlə tələbə etiraz aksiyası keçirib. Amerikanın səsinin hadisə yerində olan müxbirinin məlumatına görə, tələbələr universitetin qarşısına toplaşaraq, kredit sisteminin tətbiqi zamanı baş verən qanunsuzluqlara qarşı çıxıb. Onlar Nazirlər Kabinetinin alt qrupda təhsil alan tələbələrin dərs saatlarına görə əlavə pul ödəmələri haqqında qanuna etiraz ediblər. Polis bir neçə tələbə və jurnalisti saxlayıb. Universitet direktoru Abel Məhərrəmov jurnalistlərə deyib ki, hazırda Təhsil Nazirliyinin nümayəndələri ilə qaldırılan məsələ müzakirə olunur. Rektor aksiya keçirən tələbələri məsələnin universitetin daxilində müzakirə etməyə çağırıb. Ukrayna prezidenti Viktor Yanukovic müxalifət liderləri ilə barışıq elan etməsindən bir neçə saat sonra nümayəndələrlə polis arasında daha bir qarşıdurma baş verib. Qarşıdurma zamanı azı 22 nəfərin həlak olduğu deyilir. Səhiyyə Nazirliyi bu həftənin əvvəlindən polisin etirazçıların çadır düşərgəsini dağıtmağa cəhd göstərdiyi vaxtdan əlavə 28 nəfərin də həlak olduğunu bildirib. Zorakılıqlar Avropa Birliyinin 3 Xarici İşlər Nazirinin ölkədəki böhran barədə müzakirələr aparmaq üçün Prezident Yanukovic ilə görüşü ərəfəsində vüsət alıb. Bundan əvvəl görüşün ölkədə zorakılığın yenidən başlaması səbəbindən təxirə salındığı bildirilmişdi. Avropa Birliyi elə həmin gün Ukraynada zorakılıqlara görə məsuliyyət daşıyan şəxslərə qarşı sanksiyaların tətbiqi məsələsini müzakirə etmək üçün Brüsseldə təcili yığıncaq çağırıb. Dünyaya baxış xəbər bültenini izləyirsiniz. Taylandda nümayişçilər baş nazirin biznesləri önündə aksiya keçirib. Hökumət əleyhinə nümayişçilər baş nazir Yingluck Shinawatra ilə əlaqəsi olan ticarət obyektlərini hədəf alıb. Onlarla nümayişçi korrupsiyada ittiham edildikdən sonra ölkəni tərk etmiş baş nazirin qardaşı da daxil olmaqla Shinawatranın ailə bizneslərinin baş ofislərinin önündə toplaşıb. Çərşənbə axşamı nümayişlərdə 4 etirazçı və 1 polis işçisi həyatını itirib. Baş nazir Yingluck bu ay erkən seçkiləri qəbul edərək münaqişəyə son qoymağa çalışıb. Lakin müxalifət seçkiləri boykot edərək bir neçə seçki məntəqəsinə müdaxilə edib. Avropa Şurasının Xarici İşlər Naziri Katrin Ashton bildirib ki, İranın nüvə proqramına dair danışıqların növbəti mərhələsi martın 17-sində keçiriləcək. Ashton, İran və 6 dünya qüdrətlərinin Viyana danışıqlarından səmərəli keçdiyini deyərək, hər tərəfli sazişin əldə olunmasında irəliləyişlərin olduğunu vurğulayıb. Noyabr ayında əldə olunan razılaşmaya görə İran nüvə proqramında ixtisarlara getməsi qarşılığında sanksiyaların bəzilərinin yüngülləşdirilməsinə nail olub. ABŞ, Britaniya, Çin, Fransa, Rusiya və Almaniyanın daxil olduğu qrup İrandan nüvə silahları inkişaf etdirməyəcəyinə dair təminat istəyiblər. Bunun qarşılığında İran iqtisadiyyatı zədələyən bütün sanksiyaların ləğvini tələb edir. İran nüvə proqramının dinc mahiyyət daşıdığını deyir. ABŞ-da bir nəfər loteriyada 425 milyon dollar məbləğində pul udub. Birləşmiş Ştatlarda bir nəfər ölkə boyu oynanılan loteriyada 425 milyon dollar məbləğində pul udub. Qalib loteriyanın nömrələri çərşənbə günü elan edilib. Və Kaliforniya ştatında loteriya agentliyinin rəsmisi uduşlu biletin San Francisco şəhəri yaxınlığında yerləşən Milpitas şəhərində alındığını deyib. Bilet satışa çıxarılan 175 milyon biletdən biridir. Jackpot ABŞ loteriya tarixində 6-cı, Washington şəhəri ilə Virgin adaları da daxil olmaqla 43 ştatda fəaliyyət göstərən Powerball loteriya oyununda isə 4-cü ən böyük məbləğli oyun olub. Bu gün dünya baxışda sizə çatdıracaqlarımız bu qədər. Washingtondan Amerikanın səsinin studiyasından mən Anay Fərəcov sizinlə xudahafizləşirəm. Siz isə Amerikanın səsini həmişə olduğu kimi Amerikanın səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.